Hə dostlar, Şəmkərə gəlmişik. Bu ilki ilk sezonumuzdur. Hələ Şəmkərə bu il gəlməmişdik. Gəlmişik. Prov edək görək, balıq var, yoxdur. Hamı tutdu, paylaşır mən də sizin kimi. Balıq olan kimi paylaşacağım sizlə. Qəşəy. Sizdə qaqa, sizdə. Həla. Olar bəkələ. Bir bu da karp. Duplet çıxdı, ikisi bir yerdə. Özə Panama araya, bu həmişə böyük balıq çıxardı. Tam sabah sənlə qarmağın gedəcək, tez get duruyanda. Ey, onların yemi yox. Xeyirli olsun. Qardı gəlsin, sağ ol. Sağ ol. Var, şey. Olar. Olar, olar. Qarmağa gəlib bizə dənə belə balıq düşürdü. Kapdı. Belində möcüzəli bir şey var. Ürək şəkəri. Buna da bu ne belədir? Ürək şəkəri. Hə, ya bu balıq xəstədir. Ya da bu da sortu budur. Belə balıq olur. Tamam. Bunu turnaq suya geçsin yaşasın. Bu ancaq soluqdur. Batacağım buradan. Ha, bunu yolu boşluyorum, suya geçsin yaşasın. Yer yaşa, yaşayabilsin. Git. Üst. Aha, geçti. Yaxşı ol. Gət görək. Yavaş yavaş gətir. Yavaş yavaş gətir. Ateş qadan buraxma amma. Ya Allah. Gəlir. Ateş qadan buraxma, uzayına gedir. Düz, hə gətir, gətir. İri daha yani, bu da yeri oxşuyur. Gətir görək. Görək nə çıxır bəxtinə. Çəkir belə. Hə. Çəkdən qoğan çək. Hə. Xəstələrin hamısı buradadır qardaşlar. Hamısı buradadır. Xəstələr hamısı buradadır. Balıq da gəlir. Allah elə. Yavaş yavaş. Nəkaş qədər saxla. Yavaş yavaş. Nadi sən yaxınlaş, yaxın, yaxın. Qoyma bəlkə qarmağı ilişdirə. İlişdi da ana. Belə get, belə get. Buyur. Ya ilişdirmədi. İlişdirib. İlişdirmədi, ilişdirmədi. Gətir, gətir. Deyirəm ilişdirib. Ay dədə va, qaçacaq ilişdə. Qaçmağımın da yığım. Yaxına gəl qaqa, çox uzağa getmə. Yaxına gəl. Bunda yığım. Yox, yığma. O zirkə ilişdiyinə ağır gələcək. Nəticə qədər saxla getməz. Getdi deyəsə yoxsa? Yox, oradadır. Yox, yox, gözləmə, şey demə. Gətir, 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 gətir. Hə, bu üzrə keçdik. Gət, gət. Babatdır, gətir, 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 gətir. Nadir. Nadir, atdan. Atdan sağ üstünə gətsin. Qəşək, su. Hə, qəşək. Hələ, şirin ağzına yedim. Elə orada qoydursun, balıq ya çıxar. Balıq qarmaq. Gəl balıq çıx, sonra özünü dolaşın da çıxarsın. Qanadından içir, hə? Əlini gözləyə, tərpənər, öbürü qarmaqlar əlinə batar. Hər yerdən ilişir, rahat yerdən. Gör, neçə yerdən ilişirdin. Sən balığı çıxar, qarnına zadından keçirik. O qoymayacaq, onu deyə onu oradan iliş. Əlini gözləyə, əlini gözləyə, tərpənər, batar əlinə. Hə, qəşəng. Ey Allah bərəkət versin. Səhər səhərində açsa hələ saat 8-dir. Gələcək. Satırdıq, ey samı qoyucu. Hə. Gözəllə gedər. Qarmağım qaqa. Sazanı bir burun şeyləri bunlar buradan çıxar. Qoy qırağa, sonra masarsan. Onun şey axşin. Bunlar buradan çıxar, iynələr rahat. Balıq qoy qırağa, sonra bu sağ. Hər altına hər yerinə keçir. Əlimizə batar ya qarmaq, nə işi yoxdur. Tələsməyin. Çək, qıraq da çək. Hey, də qaçan da yox, armağım ağzındadır. Əlsədir. Üzdüyü çıxarım sonra. Üzdüyü çıxar, üzdüyü çıxar. Bunu ne tərpənər basacaq əlimizə. Hə. Hə, kilo yarmağın. Hə, bəşək, bərəkət. Bir dərə masiyalı olur, öp. Şirin ağızdan. Əla, əla. Şirin ağızdan. Gözəm şərdin.
Tələsmədən yavaş yavaş. Gəşək də gəşək. Daşı bıraxma ha. Nəcəş qədər saxla. Elə bəx kimi o tərəfə ilişməsin. Bıraxma. Hər cür söv söv. Sıla boş yerdədir. Gətir. Dedim o ilişdir. Köşəyə axın. Gətir qaqam, gətir gərək, gəl görək. Gətir, gətir, gətir. Ver bura. Ver bura. Ver bura. Yor ama yor, tələsmə. Gözdə ağaçlar ilişdi mi? Gəldi qırağa, gəldi qırağa, götür. Götür. Altına gir. Qəşək. Bəyəxşinin tayıdır. Oh. Bəyəxşindən yekə adama. Gözə, gözə, yavaş. Əlinə girdi, qaqı yenə, elə şey eləmə. Eləmə, eləmə. Qoy yerə, qoy yerə, tələsmə. Əlinə girəcək, yenə çıxardamazsan, ha. Tələsmə, qoy çıxardacaq. Məlbəm bu ilişdir, be. Əyə, o görmüsən, qısaldan qarmağı göt, apar suya basır. Qəşək. Orası da vəzi ilişəndə. Tutmuşam, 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 narifat olmuşam, bunu çıxar. Allah tərəkət versin. Ardı gəlsin, əla. Ardı gəlsin, ardım, o görmə. Əla. Ardı gəlsin, ardım. Özü erkək də uzundur. Hə. Qəşə, əla. Hı, aksin, Allah sadə qismət elə. Sağ ol, mən Mahir adlı, o İsmail adlı balıqçı eşitməsin. Hə, onlar balıqçıdır. Mahir demir, amma İsmail balıqçıdır. İsmail ancaq qoyasan şaqqa şaqqa köpə bat, basa bat, köpə basa. Oldu qaqa, uğurlar. Sağ ol, sağ ol.